Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 3 ünvanındayıq. Bu binanın sakinləri bildirir ki, bir ildən çoxdur ki, gördüyünüz bu borudan su dayanmadan axır. Bir nüansı da qeyd edim ki, bu su şirin sudur, yəni içməli sudur. Sakinlər bildirir ki, dəfələrlə qurumlara müraciət etsələr də, yəni bu xırda borunun çarəsi tapılmır. Bu su buradan axır, divarlar, evin dalının divarları hamısı uçub tökülüb. Həyətin qabağında 5 metr yer var, o istayankadır, arxası belə sucuq, uçub tökülür. Bəlkə ilə yaxındır. Belə axır bu sular buradan, oradan çəpərlərimiz uçub dağılır. İndi dediyi kimi həyət bacamız da bərbad haldadır. Burada şirin sudur, təmiz sudur gəlib axan. Bir ildir bu su burada axır, amma buna bir əlac eləyən yoxdur. Bizim kətlərimizdə susuzdur insanlar. Saatlarla su verilir, amma burada su boş-boşuna axır. Bir əlac eləyən yoxdur. Mümkünsə buna bir əlac eləsinlər. Su ilə bax, su axır, bütün divarlar aşır yerə. Belə şey olar, evdən bayıra çıxa bilmirik, ayağımızın altı hamısı sudur. Heç kəs heç nəyə baxmır, heç nə eləmir, amma gəl bir dənə daşı daşın üstündə qoy, jek gəlir, icra gəlir, neynirsən. Amma belə də heç kəs.